Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunları istər işğaldan azad olunmuş ərazilərdə, istərsə də digər ərazilərdə öz fəaliyyətini uğurla davam etdirir. Bunun üçün daxili qoşunların müxtəlif hərbi hissələri günün tələbləri səviyyəsində təşkil və inkişaf etdirilir. Əskər verilişi komandası olaraq yolumuzun növbəti dəfə daxili qoşunların Qəbələdə yerləşən ən saylı hərbi hissəsindən salmaq qərarına gəldik. İllər öncə mən bura gələndə gördüyünüz bax, bütün bu şərait məlumat ki burada yox idi. İllər ötdükcə hərbi hissədə bütün şərait də dəyişir, şəxsiyyət də dəyişir. Bu hissə isə deyərdim ki, hərbi hissədə mənə ən çox belə müsbət təsir bağışlayan yerlərdən biri oldu. Bura isə əsgər valideynləri ilə əsgərlərin görüşməsi üçün yaradılan bir yerdir. Ötən illər ərzində hərbi hissədə bir sıra dəyişikliklərin aparılmasına şahid olduq. Burada hərbiçilərin səmərəli xidməti üçün müasir standartlara cavab verən qərargah binası, əskər yataqxanası, əskər yeməkxanası, həmçinin 30 mənzilli zabit yataqxanası inşa olunaraq onların istifadəsinə verilib. Hərbi hissədə xidmət günün nizam qaydasına uyğun olaraq öz axarında davam edir. Biz isə çəkilişlərimizi ilk olaraq xüsusi təyinatlı dəstənin fəaliyyəti ilə başlayırıq. Bütün hərbi hissələrdə olduğu kimi burada da xüsusi təyinatlar günün nizam qaydasına uyğun olaraq gündəlik idmanla fəal məşğul olurlar. Bu isə onların qarşılarına qoyulacaq bütün tapşırıqlara daim hazır olmasına gətirib çıxarır. Gördüyünüz bu pentatlon isə xüsusi təyinatların çətinliklə də olsa keçdiyi maneələr zolağından biridir. Burada təlim prosesi dünya standartlarına uyğun həyata keçirilir. Kadrlardan da gördüyünüz kimi, əgər bir hərbi qulluqçu geridə qalarsa, irəlidə olan hərbi qulluqçu dərhal geri qaytarılaraq öz döyüş yoldaşına kömək edir. Bununla da dəstəyə yeni qatılan mənsublara o aşılanır ki, nə olursa olsun öz döyüş yoldaşını yarı yolda qoyub getmək olmaz. Let's go!
bugün şahid olursunuz ki, qalib ordu sıralarında xidmət edən hərbi qulluqçularımızın böyük yüksəkliyi vardır. Üst təyinatların təlim proqramına uyğun olaraq biz şəxsiyyətlə ağır reliefə malik olan ərazilərdə eyni zamanda bu tipli pentatlonlarda təlim keçirik ki, şəxsiyyətin fiziki və döyüş hazırlığı yüksək səviyyədə saxlansın. Ümumiyyətlə, vətən müharibəsində qazanılan belə deyək, hansısa bir birliklər bu təlimlərdə istifadə olunur? Təbii ki, bu təlimlər vətən müharibəsində öz töhfəsini verdi. Şəxsiyyət təlimlərdə qazandığı biliklərini vətən müharibəsində uyguladılar və şəxsiyyət öz bacarığını döyüşdə göstərdi. Gəl, Yüksək, tut! Gəl, Şənav! İləli! Ağlan, yarışta! Xüsusi təyinatların təlimləri bununla yekunlaşmır. Mütəmadi təlim proqramına uyğun olaraq, onlar öz atış qabiliyyətlərini bax gördüyünüz bu poligon ərazisində təkmilləşdirirlər. Burada isə atışlar müxtəlif çaplı silahlardan həyata keçirilir. Hazırda keçirilən atış təlimlərini sizə şərhsiz təqdim edirik. Atış hazır! Hazır! Hadi!
Orada dön! Sola! Dön! 1, 2, 3! Gördüğünüz araziler bir növ mənə, şəxsən mənə Şuşa ərazisini, yəni daş altını xatırladır. Məhz bax, bu ərazilərdə bu igidlərimizin keçdiyi təlimlər nəticəsidir ki, igidlərimiz bu hündürlükdə yeri qısaca bir zamanda dəf edərək düşməni məhv edib və torpaqlarımızı işğaldan azad ediblər. Məlum olduğu kimi vətən müharibəsində daxili qoşunların xüsusi təyinatlarının rolu əvəzsiz olub. Həmin şanlı döyüş əməliyyatlarında əldə olunan təcrübələr istər silahlı cinayətkar dəstələrinin zərərsizləşdirilməsi təlimlərində, istərsə də düşmən postunun ələ keçirilməsi təlimlərində geniş istifadə olunur. Təlimlər zamanı kadrlardan da gördüyünüz kimi xüsusi təyinatlarımız çətin keçilməz yolları dəf edərək qarşılarına qoyulan tapşırıqlarını yerinə yetirirlər. Mən 2 nəfərdən oradan gələcəm. Əziz o qordan gələcəm. Az öncə qeyd etdiyimiz kimi daxili qoşunların vətən müharibəsində əvvəzsiz rol olub. Əskər verilişi komandası olaraq müharibədə iştirak edən, qəhrəmanlığı ilə seçilən igidlərimizi isə sizə tanıtmağı özümüzə borc bilirik. Təbii ki, təlimlər bir hərbi qulluqçu üçün önəmli məsələdir. Öz niyyətinə çatmaq üçün belə bir hərbi hissələrdə taktika hazırlığı, atəş hazırlığı, fizika hazırlığı, məşğələləri eyni zamanda özünüz də şahid olduğunuz çəkiliş zamanı hərbi qulluqçular bu təlimə necə can atırlar və döyüşdə də hərbi qulluqçular keçdiyi təlimlər, qazandığı nailiyyətlər, eyni zamanda xarici dövlətlərdə gördüyü kurslar döyüşdə öz tövbəsini verdi. Bizim üstəyinatlı dəstəmizin şəxsi heyəti Füzuli istiqamətində atsız yüksəkliklərdə, eyni zamanda Əhməd Bəyli Füzuli yolunun açılmasında böyük şücaətlər göstərdi. Bir düşmən xüsusiyyətini gördüsə, onun sonuncu yəni gördüyü adamdır. Bunlar bunu bilirdilər. Bir şey də qeyd eləmək istəyirəm ki, hərbi qulluqçularımız o qədər bu günü gözləyirdi ki, bir komandir kimi onların idarə olunması yaxşı mənada çətin oldu. Yəni, komandir sadəcə nə düşünür? Taktiki baxımından, ərazinin əlverişli olmağından, hansı qaydada manevrlər etmək olar? Hərbi qulluqçu yəni, bir o hədəfə çatmağa, tez bir şəkildə çatmağa nail olmaq üçün hər şeyi gözünə almışdı. Təbii ki, hərbi qulluqçunun ölüm gözünü bağlamışdı. Çünki tapşırıq gəlmişdi ki, o zirvəni, o atsız zirvəni ələ keçirmək. 4-5 saatdan sonra o əməliyyat icra olundu, yerinə yetirildi. Mən maraqlı bir hadisəni nə demək istəyirəm? Döyüşdə olduğumuz müddətdə düşmənin bizimlə üzbəüz gəlməyi deyil, bizim xüsusiyyətliləri bilərək ki, xüsusiyyətlilər gəlir, qaçmaqları da maraq doğurdu mənə. Biz tam təcizatlı, yəni 30 kilo səhra çantası,
zirehli gödəkçə, dəbilqə, silahlar, sursatlarla düşmən üzərinə gedirdik. Təbii ki, onlarda da onlar vardı, amma bizim qətiyyətli hücumumuzu görən düşmənlər, üzr istəyirəm, tam olaraq hər bir şeylərini soyunub, qaçmaqlarını müşahidə olduq. Şuşa həmin bu döyüş tapşırıqlarının icrasında ən önəmli məsələlərdən biridir. Şuşa əməliyyatı bizim bölməmiz tərəfindən, xüsusiyyətlərimiz tərəfindən, Laçın koridoru istiqamətindən, Laçın yolunun düşməndən azad olması, eyni zamanda həmin koridoru bağlayıb düşmənin ehtiyat qisminin, eyni zamanda təcizat təminatının gətirilməməsi məqsədi ilə bağlandı. Orada da düşmən artilleriya ilə, iri çaplı silahlarla, tanklarla və s. belə bir vasitələrlə bizim qarşımızda dururdu. Amma təbii ki, bizim qarşımızda o artilleriyadır, silahlardır, bunların heç biri tab gətirmədi. Bir zabit kimi, bir dəstə komandiri kimi mənim burada xidmət etdiyim vəzifə borcum, cənab Ali Başkomandanım, eyni zamanda komandirlərimizin bizə verdiyi bütün əmrləri sözsüz yerinə yetirməyə hazırıq. Mən əmin etmək istəyirəm ki, xüsusiyyətlərimiz bugün cənab Ali Başkomandanın verdiyi bütün tapşırıqların icrasını yerinə yetirməyə hər zaman hazırdır. 27 sentyabr 2020-ci ildə cənab Ali Başkomandanın əmrinə əsasən biz əks hücum əməliyyatına başladıq. Əks hücum əməliyyatına biz Füzuli rayonunun işğaldan azad olunmasına, kəndlərin boşaldılmasına, postların götürülməsində yaxından iştirak eləmişik. Füzuli rayonunun işğaldan azad olunduqdan sonra bizim istiqamətimiz verilən tapşırığa əsasən Laçın dəhlizinin götürülməsi, yolların tutulması, bağlanması, postların azad olunması olub. O əməliyyatlarda biz yaxından iştirak elədik, Laçın dəhlizini götürdükdən sonra üç istiqamətdən düşmənin iri çaplı silahlarından bizi atəş altına tutulduq. Bir çox yaralarımız, şəhidlərimiz olmağına baxmayaraq biz ruhdan düşmədik. Şuşa şəhərinin işğaldan azad olunması da, axtarılmasında binaların, küçələrin boşaldılmasında dərindən, yaxından iştirak eləmişik. Bir xüsusi təyinatlı olaraq bundan sonra da verilən bütün tapşırıqların öhdəsindən gəlməyə daima hazırıq. Cənab əsgərlər, bugünkü ictimai-siyasi hazırlıq üzrə mövzumuz Azərbaycan Respublikasının ordu quruculuğunun yaranmasında ümumili liderimiz Heydər Əliyevin əvəzsiz xidmətləridir. Hərbi hissədə şəxsi heyətin praktik təlimləri ilə yanaşı nəzəri məşğələlərinə də önəm verilir. Bu baxımdan ictimai-siyasi dərslərdə aktual mövzular tədris edilir. Biz hərbi hissədə çəkilişdə olarkən bunun əyani şahidi olduq. Yoldaş başleytinat üzrlə hesab edirəm. Mən sədr məskərləri danışdıraq görək xidməti şəraitləri necədir, burdan kimə nə göndərərdilər. Elə birinci əskərdən əskərə Allah verdi. Necə gedir xidmətin? Hər şey qaydasında, hər şey qaydasındadır, hər şey yaxşı gedir. Ümumiyyətlə xidmət şəraitin necədir, nələr öyrənmişəm bu vaxta kimi? Atəş hazırlıqları var, idman hazırlığımız var, fiziki hazırlıqlarımız var. Hər şeyimiz yəni hər şey qaydasındadır. Buradan kimə nə deyərdim? Buradan şəhid ailələrinə və qazi ailələrinə salamlarımı göndərirəm. Allah olan canı sağ olsun, qazilərimizin, şəhidlərimizə Allah rəhmət etsin. Azərbaycan Respublikasına daxili qoşunlarında xidmət etməyə fəxr edirəm. Keçək digər bir əskərimizə, yaxınlaşaq ortadan bir nəfərə. Əskər, əskərzadə. Necə gedir xidmət? Çox gözəl gedir xidmətimiz. Bəli. Bax, yəqin ki, bir uzun müddət xidmət edirsən. Bu uzun müddət ərzində nələr öyrənmişsən? Burada çox şey öyrənmişəm. Əsasən bizim məşğələlərə cəlb olunuruq. İctimai siyasi hazırlıq, döyüş hazırlığı, fiziki hazırlıq. Məşğələlərimiz hamısı davamlı qaydada keçirilir. Ümumiyyətlə, xidmət şəraitin, yəni yeməyə, içməyə qalmağın necədir? Bəli, bizim yeməklərimiz çox gözəldir. Hər gün dəyişik təamlar verilir. Xidmət şəraitimiz çox gözəldir. Kazanmamız tam səliqəli. Komandir və rəislərimiz bizə öz qayğısını göstərirlər. Və mən sonda şəhid ailələrinə və qazi qardaşlarımızın ailələrinə salam göndərirəm. Öz əziz ailəmə də salam göndərirəm. Başda şəhid anaları, qazi anaları olmaq şərtinə öz anama da salam göndərirəm. Daxili qoşunlarda xidmətimlə fəxr edirəm. Keçək digər bir əsgərimizə. Əsgər Hüseyindir. Sən necəsən, işlərin necədir? Yaxşı, hər şey qaydasındadır, bəli. Xidmət şəraiti necədir? Ümumiyyətlə, komandirlərlə belə nə öyrədirlər sənə, nələri bilirsən? Hər şey öyrədirlər, hər şey qaydasındadır, hər şey gözəldir.
komandirlərimi və rəislərimi minnətdaram. Çox sağ olsun. Kimə nə deyərdin burada? Mən ilk öncə də qazi ailələrinə, şəhid ailələrinə salamlar çatdırıram. Allah qazilərimizə, şəfa şəhidlərimizə rəhmət eləsin. Burdan öz ailəmə də salamlar çatdırıram. Yanındakı əsgərdə danışdıraq. Əsgər Qarayev. Sən kimə nə deyərdin burada? Burdan bütün şəhid ailələrinə uzun ömür, can sağlığı arzulayıram. Şəhid qardaşlarımızı ruhun şad olsun. Burdan da anama, atama, bütün əzizlərimə salam söyləyirəm. Biz də sizə xidmətinizdə uğurlar arzulayırıq. Buyurun, cənab başətnəsiz, dərsinizə davam edin. Bölükmüş olsun. Sağ ol! Azar! Necə gedir xidmətin? Şükür Allah, hər şey qaydasında gedir. Xidmətim çox yüksək səviyyədə gedir. Nizamı, intizamı, tapşırıq yetirməyə. Bax, bu xidmət dövrü ərzində nələr öyrənmisən? Ümumiyyətlə, biz əsir heyəti, idman, fiziki hazırlığa, atəş hazırlığa və döyüş hazırlığı üzrə təlimlər keçirilirik. Şəxsi heyətimiz təlim üzrə məşqlərə cəlb olunur. Yeməyin adı necədir? Yeməklər yüksək səviyyədədir. Hazırda günorta yeməyinə biz 2 növ yemək verirlər. Hazırda düyü ilə sulu yemək, borş verilir. Hamısı yüksək səviyyədədir, qaydasındadır. Kartof və hər şey qaydasındadır, yeməlidir. Burdan kimə nə deyərdin? İlk öncə öz rayonuma salam göndərmək istəyirəm, Sabunçu rayonuna. Öz ailəmə salam göndərmək istəyirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Baxış olsun. Yaxşı. Keçək bir digər əsgərimizə. Bu əsgəri danışdıraq. Əsgər... Əsgər Əli Qeytimzad. Necə gedir xidmət? Çox yaxşı xidmətim gedir. Daxili qoşundan xidmət edədiyimi fəxr edirəm. Bu xidmət dövrünün ərzində nələr öyrənmisən, misal üçün, hərbiyə aid? Hərbiyə aid atəş hazırlığı, idman hazırlığı çox yüksək seviyyədə gedir. Buradan kimə nə deyərdin? Salam göndərmək istəyirdim birinci ailəmə, böyük bacıma, qohumlarıma hamısına. Nuş olsun sənə. Keçək bir digər bir əsgərə. Nuş olsun. Əsgər İmanov. Necə gedir xidmət? Yaşar, Allah, süper. Bəli. Yeməyin adı necədir? Süper. Yeməklərə söz ola bilməz. Həm quru yemək, həm sulu yemək olduqca çox gözəldir. Bəyənirik. Sən kimə nə deyərdin burdan? Burdan ailəmə, atama, anama salamlarımı göndərirəm. Mən də sənin xidmətində uğurlar arzulayıram. Nuş olsun sizə. Nuş olsun uşaqlarınıza. Xidmətinizdə də uğurlar. Artıq bir neçə gündür ki, çəkilişlərdəyik və çəkilişlərimiz sona çatmaq üzrədir. Bu isə deməkdir ki, növbəti əsgər ailəsini sevindirəcəyik. Görək, bu dəfəki əsgərimiz kimdir? Hərbi hissə komandirin müvafiq əmrinə əsasən əsgər Əzimov qısa müddətli məzuniyyətdə buraxılmışdır və qərar alınmışdır. Buyurun, bunun hərbi bileti, bu da onun məzuniyyət kağızı. Çox sağ olun, cəza və siz biz yola düşək. Sağ ol. Gedək. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Gəl. Yoldaşınıza zəng vurmuşdum, yoldaşınız dedi gəlir. Yoldaşınız sizə nə deyib? Dedi, layihə var, Təhsil Nazirliyinin layihəsidir. 100%? Bəli, elə dedi. Elə deyib? Hə. Mən heç bir layihə olmadığım üçün mənə qəlbə gəldi. Hansı şagirdlərinə dərs deyirsiniz, yoxsa aşağı? Azərbaycan sektorunda da rus dili tədris edirəm, rus sektorunda da ixtiyarım var, tədris edə bilirəm. Siz kim oldunuz? Mən Pərvanəyəm maması. Çox gözəl. Mən indi sürücüyə zəng vuracam, sizin hədiyəvizi gətirsin, aşağıda da hədiyə. Bircə saniyə. Siz niyə bizdən belə bir pismasını aqlid edin? Jurnalistlərlə nə problemimiz var? Yox, heç bir problem yoxdur. Bu da təəccüblü gəldi ki, bilgətdən nəyisə sürpriz eləyirlər. Xeyir olur. Bizə qəribə gəldi belə birdən, qəfildən. Nəyisə adam görürsən, çaşır.
Qoy indi bir dəqiqə hədiyyəni gətirsin, təqdim edək sizə, görün hədiyyə xoşunuza gəlir. Amma sizə deyim ki, baha hədiyyədə. Nə olar sizə? Valla, nə bilim, ürəyimə bir şey gəlirdi, amma... Kəmin gətir də hədiyyəni. Biz ayrı-bir tilcəsindən əsgər verilişindən gəlmişik. O qədər əsgərin içində sınavımız seçilib. Buyurun, bunun hərbi bileti, bu da onun məzuniyyət bileti. Bir həftə doyuncan sevə-sevə otura bilərsiniz. Xoşunuza gəldi. Heç inanmazdım. Təşəkkür edirəm sizə. Təhsil naziri çaşdıq biz. Deməli, növbəti dəfə Əzimovlar ailəsini sevindirdik. O dür ki, əsgər verilişinə baxmağı unutmayın. Növbəti sevin əsgər ailəsi sizin ailə ola bilər.